Salam. Biologiya müəllimi Leyla İsmailova. Keçən dərsimizdə ibtidai bitkilər olan yosunların bir hüceyrəli nümayəndələri ilə tanış olduq. Yosunların mikroskopik ölçülərlə yanaşı bir neçə metrə çatan nümayəndələri də vardır. Bugünkü dərsimizin mövzusu çox hüceyrəli yaşıl yosunlar, qırmızı və qonur yosunlardır. Çox hüceyrəli yaşıl yosunların nümayəndələrində bədən sap şəkilli, lövhə şəkilli və ya digər formalı tallomdan ibarətdir. Yunanca tallos cücərti deməkdir. Onların toxuma və orqanları olmur. Yosunlar avtotrof orqanizmlərdir. Fotosintez prosesi gedir. Çox hüceyrəli yaşıl yosunlara misal olaraq, durğun və sakit axan sularda rast gəlinən Lotrix, Spirogyra və dənizlərdə yaşayan Olvanı, qırmızı və qonur yosunlardan Porfira, Macrocystis, Phyllophora, Laminaria, Radimenia, Fucus yosunlarını misal göstərmək olar. Çox hüceyrəli yaşıl yosunların quruluşunu nəzərdən keçirək. Çox hüceyrəli Lotrix yosununun tallomu budaqlanmayan, sap şəkilli olub, bir cərgədə düzülmüş çoxlu hüceyrələrdən ibarətdir. Sapın ucundakı rəngsiz, uzun hüceyrəsi vasitəsilə substrata birləşir. Yosunun digər hüceyrələri isə qlav, sitoplazmadan ibarət olub, bir növəlidir. Xromatoforu qapanmayan halqaya oxşayır. Xromatoforda olan xlorofilin köməyi ilə işıqda müstəqil qidalanır. Spirogyra yosununun isə sapları heç yerə birləşmir. Suda passiv üzən pambığa bənzər yaşıl topalar şəklində olur. Uzun sov və üzəri seliklə örtülmüş hüceyrələrə malikdir. Qlafı xaricdən selikli maddə ilə əhatə olunmuşdur. Buna görə də o, sürüşkəndir. Spirogyra sapını mikroskopda nəzərdən keçirdikdə, daxilində sitoplazma, nüvə, vakuol, xromatofor aydın görünür. Xromatofor lent şəkillidir. Spirogyranın hüceyrələri bir nüvəlidir, nüvə girdədir. Hüceyrənin mərkəzində sitoplazma tellərindən asılmış vəziyyətdədir. Ona görə ulduza bənzər şəkildə görünür. Ulvanın tallomu lövhə şəkilli, parlaq yaşıl rəngli olub, kənarları burulmuşdur. Tallomun alt hissəsində suyun dibinə yapışmaq üçün qısa, saplaq olur. Xəzər dənizində də rast gəlinir. Çox hüceyrəli yaşıl yosunların çoxalması. Çox hüceyrəli yaşıl yosunlar qeyri-cinsi və cinsi yolla çoxalır. Çox hüceyrəli yaşıl yosun olan Lotrix-in qeyri-cinsi yolla çoxalmasını nəzərdən keçirək. Lotrix-in substrata yapışan hüceyrəsindən başqa, hər bir hüceyrəsi dördqamçılı, hərəkətli zoospor əmələ gətirə bilir. Onlar suya çıxaraq üzür, əlverişli yer taparaq suyun dibinə çökür, bölünərək yeni yosun saplarına başlanğıc verir. Qeyri-cinsi çoxalma bəzən sapın təsadüfən hissələrə parçalanması vegetativ yolla da baş verir. Əlverişsiz şəraitdə Lotrix yosunu cinsi yolla çoxalır. Çoxlu miqdarda iki qamçılı kiçik qamitlər əmələ gətirir. Onlar suya çıxaraq eyni növə mənsub başqa fərdin qamitləri ilə cüt-cüt birləşir və mayalanma baş verir. Mayalanmadan sonra qalın qılaflı zigot əmələ gəlir. Əlverişli şəraitdə zigot 4 ədəd qamçısız sporlara bölünür. Onların hər birindən yeni Lotrix yosunları əmələ gəlir. Spirogyrada cinsi çoxalma konyugasiya yolu ilə baş verir. Bu zaman iki yosun tallomu bir-birinə yaxınlaşır, ümumi seliklə örtülür. Onların hüceyrələrinin möhtəviyyatları bir-birinə qarışır və bu proses konyugasiya adlanır. Nüvələri birləşir və nəticədə zigot əmələ gəlir. Zigotdan sonra spirogyra sapı inkişaf edir.
Ulva yosunu da qeyri-cinsi və cinsi yolla çoxalır. Qeyri-cinsi çoxalması 4 qamçılı zoosporlar, cinsi çoxalması isə 2 qamçılı qametlər vasitəsilə gedir. Qonur və qırmızı yosunlar. Okean və dənizlərdə daha çox qonur və qırmızı yosunlara rast gəlinir. Dəniz yosunlarının xromatoforunda yaşıl pigmentdən başqa sarı, narıncı, qonur pigmentlərə də rast gəlinir. Həmin pigmentlərin hesabına yosunların rəngi müxtəlif olur. Qonur və qırmızı yosunların nümayəndələri mikroskopik ölçüdən nəhəng formalara qədər olur. Tallomları sap şəkilli, kürə şəkilli, löhfə şəkilli və s. olur. Okean və dənizlərdə geniş yayılmış çox hüceyrəli yosunların iri formaları suyun içərisində cəngəlliklər yaradır. Onlar bəzən canlı maniyə də adlandırırlar. Bu yosunlar gəmi pərlərinə ilişərək onun hərəkətində çətinliklər yaradır. Yosunlar suyun dibinə sap şəkilli çıxıntıların, rizoidlərin və ya tallomun aşağısında olan löhfə şəkilli çıxıntıların köməyi ilə birləşir. Qonur və qırmızı yosunlar avtotrof orqanizmlərdir. Onlarda fotosintez prosesi gedir. Suda həll olmuş oksigenlə tənəffüs edir. Qonur yosunlar. Tallomu sarımtıl qonur rənglidir. Tallomun bu rəngdə olmasının səbəbi xromatoforda olan qonur rəngli pigmentin olmasıdır. Laminariya, dəniz kələmi, qonur yosunların geniş yayılmış nümayəndəsidir. Tallomu lent şəkilli olub, rizoidlər vasitəsilə suyun dibinə yapışır. İri yosundur, ölçüsü bir neçə metrə çatır, çox illik yosundur, avtotrof qidalanır, xromatoforda olan xlorofilin köməyi ilə orqanizm üçün lazım olan üzvi maddələr əmələ gəlir. Qırmızı yosunlar. Qırmızı yosunların xromatoforunda qırmızı və göy pigmentlərə rast gəlinir. Tallomun rəngi pigmentlərin nisbətindən asılıdır. Porfira. Qırmızı yosunların geniş yayılmış nümayəndələrindəndir. Qırmızı pigmentin suyun dərin qatlarına keçən işıq şüalarını qəbul etmək qabiliyyəti bu yosunlara 200 metr və daha dərinlikdə yaşamalarına imkan verir. Dərinlik artdıqca tallon daha da qırmızı olur. Yosunların təbiətdə və insan həyatında rolu. Yosunlar sudan karbon qazını udaraq suyu oksigenlə zənginləşdirir və suda yaşayan orqanizmlərin tənəffüsünü təmin edir. Onlar bəzi balıqların və su heyvanlarının qidasını təşkil edir. İnsanlar qida kimi laminariyadan, ulvadan və porfiradan istifadə edirlər. Yosunlardan sənayedə yod, kalium duzları, selluloza, spirt, sirkə turşusu və digər məhsullar istehsal olunur. Qırmızı və qonur yosunlardan alınan agar-agar maddəsindən isə qənnadı sənayesində, mikrobiologiyada geniş istifadə edilir. Bəzi yosunlardan təbabətdə dərman kimi, məsələn, laminariya yosunundan sarılıq, raxit və s. xəstəliklərin müalicəsində istifadə olunur. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Gələn dərslərimizdə görüşənədək. Sağ olun.